Bildirmə ram xəbəriniz var, ya, yox? Xəbər olmayanların məlumatı olsun ki, Qarabağda gözünü itirmiş, ayağını, qolunu itirmiş vətən uğrunda şikäst düşmüş Azərbaycan vətəndaşlarına 230 manat ailə müavinəti verməyi düşünürlər. Hələ düşünürlər. Hələ bunu araşdıracaqlar. Görək bu adam geyib bir tək gözlə işləyə bilərmi, tək ayaqla işləyə bilərmi? Əgər işləyə bilməsə, bu adamlara 230 manat pul vermək istəyirlər. 230 manat, təsəvvür edə bilirsiniz? Əgərlərin bu Qarabağ qazısı, ikinci Qarabağ döyüşündə qəzi düşmüş bizim vətəndaşımız. Başlayarsa 330 manat pul eləməyəcək. 230 manatdan insanları yarı yolda qoyur bu hökumət. İnsanların gəlbində Azərbaycan eşqin söndürmək istir bu hökumət. Bunlar qəsdən belə edirlər. Qəsdən belə edirlər, sabahlar üçüncü Qarabağ müharibəsi başlayarsa, rusları ordan çıxarmaq prosesləri Azərbaycan əsgərlərinin əli ilə olarsa, qoç cepçəsi döyüşməsinə o döyüşdə də Azərbaycan hökumətinin başındakı xainlərdir bunu edənlər. Necə olur ki, Kəmaləddinin rəvnəyi, nə bilməyə falan kəsin, nə bilmək eşşəyin itin övladlarına 1 milyonluq, 5 milyonluq mal alıb, mülk alırlar. Amma Qarabağ uğrunda canım qoymuş, vətən uğrunda gözündən keçmiş Azərbaycan əsgərinə 230 manat pul verirlər. Vicdan var mı bunlarda? Sual edirəm.